Salam, hörmətli tamaşaçılar. Zəfər günlərinin növbəti buraxılışı ilə qarşınızdayıq və Olimpiya oyunları öz sürəti ilə davam edir. Artıq bir neçə idman növündə artıq çempionlar bəllidə artıq medallarını qazanıblar. Əlbəttə ki, ənənəvi olaraq verilişimizdə biz Olimpiya oyunlarının gedişatı və nəticələri haqqında bu gün də məlumatları sizə təqdim edəcəyik. Onu da nəzərinizə çatdırım ki, son məlumatlara görə artıq Yaponiya 13 qızıl medalla sıralamada liderdir və ikinci pillədə Amerika Birləşmiş Ştatları 14 medalla, Çin isə üçlü tamamlayır 18 medalla və şimal qonşularımız Rusiya isə artıq 4-cü pillədə qərarlaşıb və bu və digər məqamlar haqqında əlbəttə ki qonaqlarımızla həm söhbət olacaq və bugünkü qonaqlarımızı sizə təqdim etmək istəyirik. Qonağımız isə Azərbaycan Yaponiyanın Azərbaycandakı səfiri Vada Junichi. Xoş gəlmisiniz. Konnichiwa. Konnichiwa. Çox sağ olun. Və digər qonağımız bizim millət vəkilimiz Rauf Əliyevdir. Siz də xoş gəlmisiniz. Çox sağ olun. Xoş gördünüz. Eləcə də bizə köməklik edəcək xanımıza təqdim etmək istəyirəm. Səfirliyin nümayəndəsi Günel Yüzbaşova. Siz də xoş gəlmisiniz. Rauf müəllim, istərdim bizim qonağımız səfir cənab səfirlə başlayaq söhbətə. Əlbəttə ki siz etiraz etməzsiniz. Cənab səfir, artıq açılış mərasimi baş tutdu və istərdim sizin təəssüratlarınızı öyrənək. はい、素晴らしい式だったと思います。残念なことにコロナのために一般の客観客は入れなくて、という開会式になりましたけれども、日本の文化やアイデア、また高いクオリティを表現できたと思います。特に1800個の発光ドローンで会場の上に描かれた地球、あるいは50の競技種目のピクトグラムを体で表現したパフォーマンスなどは世界中を驚かせ楽しませたと思います。Çok güzel bir açılış mərasimi olduğunu düşünürəm. Çox təəssüf ki, koronavirus səbəbindən tamaşaçıların iştirakı olmayan açılış mərasimi olmuşdur. Amma düşünürəm ki, bu açılış mərasimində Yapon mədəniyyəti, Yapon düşüncələri, eyni zamanda yüksək keyfiyyət kimi bu cür dəyərlərin aşılamağı bacarmışıq. Xüsusilə də 1800 ədəd işıq saçan dronun havaya qaldırılaraq stadionun üzərində nümayiş olunması və eyni zamanda stadionun səmasında yer planetinin əks olunması kimi məqamlar və 50 idman növünün piktoqramını təsvir edən insanların hərəkətləri, yəni onların orada çıxışı kimi məqamlar da dünya izləyicilərinə həm təəccübünə səbəb olmuşdur, həm də ki sevincinə səbəb olmuşdur. Bəli, cənab səfir də qeyd etdiyi kimi ən maraqlı məqamları qeyd etdi, həmən dronların və piktoqramların çıxışı. Və istədim söhbətimizi Rauf müəllimlə davam etdirəm. Rauf müəllim, bəli, açılış mərasimindən bir qədər danışdıq, amma bu ilki Olimpiya oyunları bir qədər digərlərindən fərqləndi. Həm il üzərinə əlavə olundu, müəyyən səbəblərdən və çətinlik dönəmindən keçdik və nəhayət bu baş tutdu. Dörd illiyin zirvə yarışları baş tutdu və vaxtı ilə sizin də iştirak etdiyiniz bu Olimpiya oyunlarının bu ilki açılış mərasimi haqqında nə demək olar? Ümumiyyətlə, Olimpiya oyunları digər turnirlərdən əlbəttə ki, fərqlənir mötəbərliyi ilə. Çox sağ olun, mən də sizi salamlayıram, cənab səfiri salamlayıram. Burada açılışdan söhbət gedir. Hər bir olimpiyada bir bayramdır dünya üçün. Həmi açılış mərasimi, həmi bağlanış mərasimi. İndi Yaponiyada 205 ölkə iştirak edir. Bütün dünya oradadır. Baxırlar necə idman növləri iştirak edirlər. Eyni zamanda təbii ki, burada vurgulandı. Pandemiya bir az 2 ilə yaxındır. İdmançılar bilmirlər, gələ bilmirlər, təlim məşq toplanışları havada olur, zallar bağlıdır. Keçən il siz vurguladı, son 9-cu da Yaponiyada təxirə salındı bu olimpiyada. Bu olimpiyada özü də elə bilinmirdi ki, olacaq, olmayacaq, son vaxtacaq. Amma çox yaxşı açılış oldu. Təbii ki, azarkeşsiz bu daha da maraqlıdır, amma azarkeşlə daha da maraqlı olardı. Çünki nəinki bir Yaponiyan insanları, həm bütün dünya ora gələrdi. Eyni zamanda Azərbaycan nümayəndəyəti də orada olardı. Amma indi təbii belədir də, həyat belə qurulub. Ona görə dözmək lazımdır. Əsas məsələ ondan ibarətdir ki, idmançılarımız oradadır, olimpiyada baş tutdu və burada bir məqamı mən vurgulamaq istəyirəm ki, Milli Olimpiya Komitəsinin sədri Yaponiyada açılışda bir məsələyə toxundu ki, bu olimpiyada qələbə olimpiyası, birlik olimpiyadasıdır. Və ona görə, bugün demək ki, bax siz bəyək vurguladınız ki, Yaponiya birdədir, Amerika gedir, sonra İngiltərə, Ruslar və s.
Biz gözləyirik, təbii ki, Azərbaycan idmançılarından da medallarımızı gözləyirik. Amma bu birlik olimpiyada oldu ki, elə orada bizim idmançıların iştirakı artıq böyük bir məsələdir. Azərbaycanın təbliğatıdır. Təbii, təbii, çünki siz bayaq dediniz, Avropa çempionatında ola bilər ki, 35-40 ölkə gəlsin. Dünya çempionatı ola bilsin ki, 45-50 ölkə gəlsin. Amma olimpiyadada 204-205 ölkə iştirak edir. Bu çox önəmlidir bizim üçün və eyni zamanda biz çalışırıq ki və ümidliyik ki idmançılarım sənə sözünü deyəcək. Bəli, biz hələ də ümidlərimizi itirməmişik əlbəttə ki və bu Tokyo Olimpiyadası bir qədər bizi 1964-cü ilə də istəyirəm bir qədər xatırlayaq. Çünki 1964-cü il bizə ilk qızıl medalımızı qazandıran ildir ölkəmiz üçün və Yaponiya eləcə də Azərbaycan olimpiyacılar üçün düşərli bir ölkə sayılır. Ümid edirik ki, bu səfər də helə olacaq və statistik göstəriciləri nəzərinizə çatdırmaq istəyirəm ki, biz düz 57 il bundan əvvəl Tokyo Olimpiyadasında əlbəttə ki, ilk medalımızı qazandıq. Beş növçümüz Viktor Miniyev tərəfindən. Həmin ildə eləcə də bizim voleybol komandamızdan olan voleybolçumuz Inna Riskal. Bəli, gümüş medal qazandı. Daha sonra Aydın İbrahimov güləş yarışlarında bürünç medal qazandı. Daha sonra bizim waterpolçular Zenon, Bortkeviç və Nikolay Kuznetsov bürünç medalla vətənə qayıtdılar. Əlbəttə ki, bu zəfərin davamı görək bu dəfə bu 2020-ci il Tokyo Olimpiyadasında necə təkrarlanacaq? Güman edirik ki, yaxşı göstəricilərlə qayıdacaqlar. Və daha bir statistik göstərici, bir fakt da var. Bu da maraqlı bir faktdır ki, bizim kişi basketbolçulardan ibarət SSR-nin yığması ikinci yerə çıxmışdı və həmin ildə də həmən komandanın baş məsləhətçisi Tofiq Abbasov idi. Bu da maraqlı bir faktdır. Ümid edirik ki, biz 57 il bundan qabaq yaşadığımız bu göstəricilərlə ən azından yenidən idmançılarımızdan biz medal gözləyirik əlbəttə ki. Və söhbətimizi yenidən biz cənab səfirlə davam etdirmək istərdim. Cənab səfir, biz 1964-cü il Tokyo Olimpiyadasını bir qədər xatırladıq, həmən faktlara toxunduq. İstərdik sizin də fikirlərinizi alaq. Necə xatırlayırsınız həmən illəri? まだ私1歳だったので何も覚えていません。ただこの東京オリンピックの時に新幹線や東京の高速道路など現在の日本経済の基礎となるさまざまなインフラが整備されたということを知っています。また日本が第二次世界大戦に敗れ国土が荒廃してからちょうど20年後にこの東京オリンピックが開催できたわけで、これは日本人に大変な誇りと自信を回復させたという話を両親からよく聞きました。Mən 1964-cü ildə hələ sadəcə bir yaşım olduğuna görə əlbəttə heç bir şeyi xatırlamıram. Amma bu Tokyo Olimpiyadası ilə bağlı bir məqam mənim yadımdadır ki, o dövrdə deyilənə görə Shinkansen və yaxud Tokyonun yüksək, yəni sürətli avtomobil yollarının kimi hal-hazırda Tokyonun əsas iqtisadi bazasında olan infrastrukturun yaradılması məhz həmin dövrə təsadüf edilmişdir. Və məhz həmin dövrdə bu cür vacib məqamlar, yəni ilk dəfə olaraq olmuşdur. Eyni zamanda valideynlərimdən eşitmişəm ki, Yaponiya 2-ci Dünya Müharibəsindən məğlub ölkə qismində, yəni məğlub ölkə olaraq çıxdıqdan sonra müəyyən bir çöküş dövrü dağıntılarla qarşılaşdığı üçün məhz 20 il sonra Tokyo Olimpiyadasının keçirilməsi ilə bir Yapon olaraq özümüzə inamımız, özümüzlə fəxr hissimiz də məhz bu olimpiyada nəticəsində bərpa olunmuşdur, geri qayıtmışdır. Bəli və növbəti sualım isə belədir ki, cənab səfir, Tokyo 2020 Olimpiya oyunlarının cari vəziyyəti haqqında nə deyə bilər? まあ、今回のオリンピックはこのコロナ禍中の開催となり、日本はホスト国として安全で皆が安心できる大会の準備に大変苦労しました。観客の数を減らしたり、選手の日本での行動を制限することは残念ですが必要なことだったわけです。我々はいつもアスリートファーストということを考えてまして、選手の人が最高のプレーができるということのために最大限の準備をしてきたわけです。
Bu defeki olimpiyada, təəssüf ki, koronavirusun devam etdiyi dövrdə təşkil olunduğu üçün ev sahibi ölkəsi olaraq Yaponiya təhlükəsiz və hər kəsin güvən hissi ilə iştirak edə biləcəyi oyunların təşkil olunmasına çox çətinliklər çəkmişdir. Tamaşaçıların sayının azaldılması, idmançıların Yaponiyadakı fəaliyyətinə hər hansı məhdudiyyətlərin qoyulması kimi məqamlar da çox təəssüf doğursa da bunların qaçılmaz olduğunu düşünürəm. Bizlər əsas olaraq atletləri birinci düşünerek, yani atletler birinci düşüncesinden çıkış ettiğimiz için onların en yüksek seviyede çıkışlarının baş tutmalarına doğru hazırlıkları görmüşük. Teşekkür ederim. Arigatou gozaimas. Ve Rauf müəllim, Cənab Səfir pandemiyadan danışdı ve herkese de məlumdur ki, biz bir il geri düştük. Neden geri düştük? Çünkü idmançılar baxımından, onların fiziki hazırlık baxımından, çünkü kapanmalar oldu, idman zalları bağlandı. Yaxşı nəticə kazanmak için bir qədər bu şərait de onlara təsir etdi. Düzdür, biz təəssüf edirik ki, hələ də bizim medalımız yoxdur, ama əlbəttə ki, ümidlerimiz hələ qarşıdadır, çünkü idmançılarımız oradadır, hələ biz iştirak edəcəyik, yəqin ki, artıq daha şücaətlə iştirak edəcəyik. Ama bu təsirsiz ötüşmədi pandemiya. Siz necə düşünürsünüz? Təbii ki, belədir. Burada heç mən fikirləşəm ki, düşüncəm ondan ibarətdir ki, əgər bugün idmançılar 4 ildən bir olimpiyada hazırlaşırlar. Biz təsəvvür edin ki, dünya çempionatı 2 ildən bir ola bilər, Avropa çempionatı hər il ola bilər. Amma olimpiyada 4 ildən bir olur və o idmançı o 4 ili hazırlaşır. O hazırlık prosesi öyle gedir ki, bir çıxışıyla ya yüksəlir, ya bir çıxışan ya olimpiyadadan çıxır gedir. Ona göre hazırlık prosesi büyük bir məfhumdur, büyük prosesdir. Ama indi pandemiyaya göre siz bilirsiniz Azərbaycanda ne oldu? Elə təlim məşq toplamı, mən bayağı vurgulandım ki, küçədə keçirdilər uşaqlar. Zallar bağlı neçə vaxtı. Sonra müraciət elədilər, çox sağ olsun, qərargah qəbul elədi ki, o idman növlərinə icaza verdilər və o məşqlər başladı. Amma o demək deyir ki, indi o tam hazırlıq, tam hazır deyir bizim yığma komanda. Elə də olsa bizim çox istedadlı idmançılarımız var, çox təcrübəli məşqçilərimiz var. Təbii ki, biraz gözləmək lazımdır görə. Bizdə Londonda da belə oldu. Başladı olimpiyada, sonra medallar gəldi dalbadal. Ona görə bu idmandır. Bu idmanda biri udur, biri uduzur. Oturup demək ki, bugün yoxdur medallar, ay, vəziyyət çox pisdir. Yox, irəli baxmaq lazımdır. Hələ bizim güləşçilərimiz var, gimnastlarımız var, cüdoçularımız var, tekvandoçularımız var, hələ boxçularımız var. Ona görə hələ hər şey qabaqdadır, görə inşallah yaxşı olar. Ama tabii ki bu pandemiye çok bizi dala saldı. Çok dala saldı. Mesela bazı idmançılar baxımından zədəli olan idmançılar zədəsini sağaltdı. Ama yaş amilində nəzərə alsaq bir yaş əlavə də olundu. Bəzilərinə müsbət, bəzilərinə isə mənfi təsir etdi bu pandemiya. İndi siz dediniz, Cənab Səfir dedi burada. Orada bir məqam da var indiki olimpiyadada. Bax, baxın, hər gün idmançılar, məşqçilər test verir. Bəli. Ama orada olanda o psixoloji bariyerlər var idmançılar üçün. Mən sizə deyim, mən 4 olimpiyada olmuşam. Sidney'də, Yunanistan'da, Pekin'də, İngiltərədə. O açılışlar, mühtəşəm açılışlar, nə qədər azarkeşlər gəlirdi, açılış paradlar. İndi bugün göz hamısı məhdudiyyətlə keçdi. Hər gün test vermək, bu bir psixoloji bariyer keçməlidir bu idmançı. O fikirləşməlidir, ancaq fikirləşir, təbii ki, 2-3 gün qalanda o yarışlara daha da o özünü belə məsuliyyətli hissedir. Ona görə bu tərəfdən pandemiya, təbii ki, bu Yapon hökuməti, Olimpiya Komissiyası, onun təqsiri yoxdur. Bu dünyəvi bir prosesdir. Ona görə inşallah keçər gedər. Amma bir məsələ var ki, necə nail olduq biz buna da? Necə nail olmaq olar? Ki, bugün Azərbaycan kimi ölkə olimpiyadada iştirak eləsin. Ən önəmlisi ondan ibarətdir ki, bax görün Yaponiyada, 4 ildə maddi texniki baza yaranır. Stadionlar tikilir, velotreklar tikilir, hovuzlar tikilir, zallar vesaire, gimnastika zallar. Hər cür şərait yaradılır. Hər cür şərait yaradılır ki, bu idmanda Yaponiyada da görürsünüz, hər bir şərait yaradılır. Hər şey yaxşı gedir də. Ona görə Azərbaycanda bu necə oldu ki, Azərbaycan idman ölkəsi oldu. Azərbaycanda siz dediniz, 57 il bundan qabaq Yaponiya olimpiyadasında Mineyev, basketbolçularımız nailiyyət qazanmışdı. Deməli, Azərbaycan milləti istedadlı bir millətdir də. İdmana elə belə demirlər ki, idman ölkəsidir. Və o idmanın təməlin qoyan ulu öndərimiz Heydər Əliyev, o təməlin qoydu idman. Amma prezidentimiz, Cənab Səfir bilir, 97-ci də Milli Olimpiya Komitəsinin sədri seçiləndən sonra
Azərbaycanda idmanın maddi texniki bazası başladı inkişaf eləmək. Daha da gücləndirildi. Da, baxın, ona bax, mən fikirləşirdik biz, haçansa Azərbaycanda bu idman, bu belə böyük yarışları keçirtmək olar. Amma baxın, birinci Avropa oyunları, Əlbəttə. Formula 1, gimnastik üzrə dünya çempionatı, keçən il futbol üzrə liqa finalı və ən önəmli bu yaxınlarda haçan biz fikirləşərdik ki, Azərbaycanda futbol üzrə Avropa çempionatının bir mərhələsi Azərbaycanda keçsin. Bəli. Ürəyi burada döyünür. Bəli, bu hamısı oldu, bu hamısı oldu. Bu da onun nəticəsidir ki, bir gün Azərbaycanda maddi texniki baza yaranıb. Bəli. Yaranıbdır. Sadəcə onlar onu işlətmək lazımdır. Pandemiyaya gəlirəm ki, o yenə də bizə mane oldu, amma İrəli baxmaq lazımdır, çünki bizim hər bir şəraitimiz var, cənab prezident hər bir şərait yaradıb idmançılarımıza, məşqçilərimizə və biz gələcəkdə elə idman ölkə kimi də medallarımızı da qazanmalıyıq. Əlbəttə və əgər icazə versəniz, bizim canlı bağlantımız var. Bizim Azərbaycanın Yaponiyadakı səfiri Gürsəl İsmailzadə ilə bağlı istəyirdik canlı bağlantını quraq və ona da suallarımızı ünvanlayaq. Eşidirsinizmi bizi, Gürsəl bəy? Bəli, bəli, eşidirəm axşamınız. Salamlayıram sizi, xoş gördük. Bəli, artıq orada axşam saatıdır, bəli. Və oyunların cari vəziyyəti haqqında istərdim bir qədər məlumat verərdiniz bizə. Axşamınız xeyir. İki növbədə zəfər günləri vermişsizlər dəvətiniz üçün sizə təşəkkürümü bildirirəm və hər birinizi salamlayıram. Artıq bildiyiniz kimi 4 gündür oyunlar açılışı elan edilmişdir. Müxtəlif idman növləri üzrə oyunlar davam edir. Azərbaycan idmançıları da bir neçə idman növləri üzrə çıxışlar etmişdilər. Sabahda judo üzrə, boks üzrə daha bir neçə idman yarışları da bizim idmançılar iştirak edəcəklər. Və bizim təbii ki, onlardan qələbələrini əldə etmələrinə əminik. Ümumiyyətlə, olimpiya oyunlarına hazırlıq yüksək səviyyədə keçirilmişdir. Təbii ki, 2020-ci ildə nəzərə tutulan bu Tokyo oyunları bir il geri qaldı, 21-ci ilə keçirildi. Və həqiqətən Tokyo'da olarkən bunu daha çox hiss etmək olur ki, Yaponiya hökuməti, Yaponiya Olimpiya oyunlarının təşkilat komitəsi oyunlara yüksək səviyyədə hazırlıq işi aparmışdır pandemiya vəziyyətində. Təbii ki, gündəlik çox təəssüf ki, istərsə idmançılarda və yaxud onlarla əlaqəli şəxslərdə kiçik bir miqdarda da olsa, yoxanların sayı olsa da, yəni idmançıların və idmançıları müşahidə edənlərin təhlükəsizliyi COVID-dən buna yüksək diqqət yetirilir və idman növləri yüksək səviyyədə keçirilir. Gürsəl bəy, bir qədər də istərdik açılış mərasimindən danışaq. Yəqin ki, yaxından izlədiniz siz və təəssüratlarınızı bizimlə bölüşərdiniz. Sizin belə deyə, fikrinizi daha çox hansı məqamlar cəlb etdi açılış mərasimi haqqında? Təbii, bu ilin olimpiyonun açılışı indiyə qədər olimpiyonlardan fərqlənirdi. Belə ki, bir neçə ay öncə Yaponiya hökuməti xarici turistlərin, yəni belə tamaşıçılarsız keçəcəyini, sonra isə bir neçə həftə öncə ümumiyyətlə Yaponiyada olan şəxslərin iştirakı olmamadığını bildirdi. Oyunlar çox məhdud sayılı şəxslərin iştirakı ilə keçirildi. Amma yenə də bu oyunlar Yaponların kreativliyi, yaradıcılığı baxımından çox gözəl şəkildə təşkil olunmuşdu yüksək səviyyədə. Xüsusilə mən bu açılışın ikinci hissəsində iki məqamı diqqətə çatdırmaq istərdim. Birincisi, Yaponiyanın ənənəvi teatrda olan kabuki. Yəni siz də onun şahidi oldunuz. Kabuki ilə caz musiqisinin sintezi. Bu çox gözəl. Yəni müasir bir incəsənət növü ilə Yaponiyanın ənənəsini bağlayan bu sintez çox gözəl ifa edildi. Eyni zamanda hörmətli Səfir Vada da qeyd etdi. Bu idman növlərinin piktogramlarının canlı şəkildə ifası və təqdimatı bu mənim zəhnimcə ən əsas və ən belə gözə çarpan məqamlardan biri idi.
Cənab Səfər, bir de bir sualım var. Daha çok hansı idman növlərini izleyirsiniz ve sizin Japonya, ümumiyyətlə bir de Azerbaycan olimpiya komandaları arasında favorit olduğunuz kimlerdir? Hansı idmançılardır? Tabii biz burada Azerbaycan idmançılarının iştirak ettiği ve katıldığı bütün idman növlerine nəzər izləyirik. Azerbaycan'ın Japonya'da, xüsusilə Azerbaycan'da ənənəvi Japon idmanı olan ve Japonya'da yaradılan judo karatenin çok popüler olmağı, çok tanınır ve Azerbaycan judocuları olimpiya oyunlarına önce, pandemiyadan önce dəfələrlə məşqlər keçirilmişler ve Azerbaycan önceki olimpiya oyunlarında, dünya çempionatlarında dəfələrlə Azerbaycan judocuları yarışmış. Ve bu bakımdan Japonya'da da Azerbaycan judocularının güçlü olmağı, judonun popüler bir oyun olmağını Japonya tərəfi bilir. Eyni zamanda karate məlum olduğu kimi, bildiğimiz kimi ilk dəfə olarak karate də olimpiya oyunlarına daxil edilmişdir. Bizim məşhur karate ustamız Rafael Ağayev Japonya'da da çox məşhur, onun haqqında vaxtıyla hətta bir neçə il öncə Japonyalılar sənədli bir film də çəkmişlər. Ve tabii ki güləş üzrə dəfələrlə Azerbaycan, Yapon güləşçiləri istər olimpiya oyunlarda, dünya çempionatında, finalda, yarım finalda görüşmüşler. Ve bu bakımdan xüsusilə judo, karate, güləş növlərində artık güləş yok, judo ile judo növündə Azerbaycan, Japonya idmançıları yarışmışlar ve karşıda gelen günlerde de düşünürüm ki judo, karate ve güreş üzere Azerbaycan ve Japon idmançıları birge yarışacaklar. Teşekkür ederim Gürsel Bey, məlumatlarınız için minnettarıq sizə. Hörmətli tamaşaçılar, bir daha qeyd edək ki, bizimle canlı bağlantıda Gürsel İsmailzadə idi, Azərbaycanın Yaponiyadakı səfiri ve biz isə efirimizi devam etdiririk. Elbette ki, Cənab Səfir pandemiya ilə bağlı problemlerden danışdı, ama belə bir sualım var Cənab Səfir. Sizce oyunların bu cür pandemiya şəraitində keçirilməsi Yaponiya için ne vədidir? Çünkü biz bilirik ki, bir qədər vaksinasiyadan sonra müəyyən yumşaldı olmalar oldu. Yani Japonya için neler karşıda gözlənilir? まあ今日本のコロナの状況は、そんなに爆発的にひどいわけではないんですけれども、しかしまだまだ安心ができる状況ではない状況です。ワクチンの接種状況も高齢者の方を中心に進んでいますけれども、まだ全国民が受けられているわけではなくてですね。 そういう意味ではまだ厳しい、まだまだ注意をしないといけない状況が続いています。ただまあこれは日本に限らず世界中皆同じで、世界は今コロナの戦いの最中で、皆が大変な困難に直面しています。まあそういう中で開かれるオリンピック、これは人々にみんなのこの団結の素晴らしさ、 あるいは明日への希望というものを伝える大きな力があると思います。ですのでホスト国としての日本、これはこういったオリンピックの素晴らしい力、大きな力を世界に伝える、そういう責務があると思いますし、またこれも日本の国際貢献だと思っています。 Əlbəttə ki, Yaponiyada bu oyunlar dövründə təəssüf ki, müəyyən koronavirusun, yəni koronavirusa tutulanların sayında müəyyən artım var və yaxud da yəni bu proses davam edir. Amma düşünürəm ki, bu çox da böyük bir, kəskin şəkildə bir artım deyil və hələ də oyunların təhlükəsiz şəkildə keçirilməsini dəstəkləyə bilirik. Yaponiyada vaksinləşmə prosesinə gəldikdə isə daha çox yaşlı nəsil, yəni yaşlılar başda olmaqla əhalinin müəyyən hissəsinin artıq vaksinləşməsi baş tutmuşdur və müəyyən hissəsi hələ də vaksin olmanı gözlənir. Amma məhz bu
cür dünya koronavirusa mübarizə devam etdiyi bir dövrdə təşkil olmuş olimpiya oyunları olduğuna göre insanların birgə olması, birləşməsinin gücünü, onun gözəlliyini, sabaha ümidin aşılanması da büyük gücə sahib olduğunu düşünürəm. Ev sahibi olan Yaponiyada bu olimpiyadanın gücünü bütün dünyaya çatdırmaq kimi vacib bir rola sahib olduğunu düşünürəm ve bununla da beynəlxalq aləmə töhfə verəcəyini düşünürəm. Teşekkür ederim ve Rauf müəllim, biz pandemiya ilə bağlı düzdür, cənab səfir artık açıqladı, bir qədər yenə də yumuşalmalara baxmayaraq, vaksinasiyaya baxmayaraq artık yenə də davam edir bu hal ve idmançılarımız da bu vəziyyətdə özlərini qorumağa çalışırlar əlbəttə ki. Ümumiyyətlə biz bu məqamı da nəzərə alsaq, cari mövsümdə bizim idmançılardan yenə də biz ötən illəri xatırlasaq, siz də vaxtilə Milli Olimpiya Komitəsinin, İcraiyyə Komitəsinin üzvü olmuşsunuz və müxtəlif beynəlxalq yarışlarda, eləcə də Olimpiya oyunlarında iştirak etmişsiniz və həmən kəndlərdə məskunlaşır. Əlbəttə ki, bu qaçınılmaz haldır. Hazırda ki, idmançılar bir-birlərindən düz münasibət qurma bilmirlər. Hal-hazırda şərtlər kəskin şəkildə orada rejim bir qədər kəskindir. Belə qiymətləndirsək, çünki idmançılar bir-birlərini tanıyanlar, Avropa çempionatında olanlar, məsələn, dünya çempionatında hal-hazırda bir-birlərindən ünsiyyət qurmaqdan da çəkinirlər. Bu cür halların öncə də qeyd etdik, psixoloji amilinə də təsir edir əlbəttə. Nə qədər idmançı fiziki cəhətdən hazırlıqlı olsa, eyni zamanda da onun psixoloji hazırlığı da önəmlidir. Siz necə düşünürsünüz? Bu fikrə münasibətiniz necədir? Bu şərtlər altında idmançılar əlbəttə ki, çıxışlarını istərdik yaxşı olsun, amma yenə də öz təsirini göstərir. Bağışlayın. Təbii ki, təsirin göstərirdi. Bu, bilirsiniz, şəhərcikdə idmançılar bir-birinə ünsiyyətdə olur, gedirlər. Bugün Yaponiyanın özündə bu pandemiyə əlaqədar çox çətinliklər var. Bax, bir gündə orada ya şəhərcikdədir, ya qərargahda yoluxmalar var. Artıq mətbuatda da bu var, orada da Yaponiyadan da bu. İdmançılar arasında yoluxma var. Bu proses çox təhlükəli bir prosesdir. Əgər bunu nəzarət olmasa, bugün 1% yoluxmasa, bax 5%, bax orada hamı idmançılardır, məşqçilərdir. Bu çox təhlükəli bir prosesdir. Ona görə o ki, tədbirlər görülüb Yaponiya ölkəsi, Yaponiya hökuməti, Olimpiya Komitəsinin üzvləri, yəni Ork Komite, o çox düzdür. Çünki bu nəzarət olmasa, sabah çox... Say daha çox ola bilər. Bəli, daha da onda çox çətin məsələ bir olar. Ola bilər ki, olimpiyada axıracan çatmaz, çünki amma yoluxdu, xəstələndi, necə olar? Ona görə bu məsələlər çox vacibdir. Və biz deyirik ki, gündə test verirlər. Çox vacib, çünki yoluxma var. Eyni zamanda indi psixoloji məsələlər belədir ki, onu keçməlidirlər də. Əgər mən bunu deyim ki, bu bugün olsaydı Yaponiyaya gedəndə, artıq 2 ildir biz belə yaşayırıq. Bəli, artıq. Biz belə 2 ildir yaşayırıq. Ona görə örgəşmək lazımdır, indi həyatdır. Sabah necə olacaq, inşallah yaxşı olar, amma bugün belədir. Ona görə bu şəraitdə idmançılarımız öz sözünü deməlidir. Bəli, və biz 2016-cı il Rio de Janeiro Olimpiya oyunlarını bir qədər xatırlamaq istəyirik. Həmən ildə 4 il bundan qabaq, 5 il daha doğrusu, artıq 1 ildə biz pandemiya nəzərə alsaq, 5 il bundan qabaq həmən Olimpiya oyunlarında bizim 18 medalımız var idi. Bəli. Və göstərici etibarilə bu səfər bizim idmançılarımız 44 nümayəndə ilə getdilər. Yenə də təəssüflə biz bu xəbəri deyirik, hələ ki medalımız yoxdur, amma hələ də ümidlərimiz var. Necə düşünürsünüz, bu rəqəmlər necə dəyişə bilər? Bir prognoz olaraq əlbəttə ki. Belə bir məsələ var, mən öz düşüncəmi deyirəm, necə mən fikirləşirəm, necə görürəm də və hesab edirəm ki, bugün fikirləşmək ki, məsələn, Rio Janeiro'da 18 oldu, Yaponiyada olmalıdır 22, Yaponiyada 22 oldu, gələn olimpiyada oldu, gələn olsun 30, yox. Söhbət olimpiyadan o yarışın keyfiyyətindən gedir. Və ən önəmli odur ki, hansısa ölkə 1, 2, 3 qızıl medal qazananda artıq bu ölkə yüksək səviyyədə olur və o qızıl medallar onun göstəricisidir. Bürünc, gümüş, amma əsas qızıldır da, ona gedirlər. Ona görə demək ki, əsas onun keyfiyyətidir. Biz, məsələn, ola bilər ki, bir qızıl medal judoda alaq, bir qızıl medal güləşdə alaq. Bəli, bir qızıl medal gimnastika alaq və o Azərbaycan üçün böyük bir nailiyyətdir. Böyük nailiyyətdir. Çünki, baxın, bütün dünya oradadır. Mərhələ-mərhələ idmançılar gedir, 1-16, 1-8, 1-4, polu final, final çox çətindir. Judoçular gündə bir 4-5 yarış keçməlidir. Bu hamısı fiziki hazırlıq lazımdır və s. s. Ona görə mən hesab edirəm ki, bu medal bir gün 18 idi keçəndə, bir gün 25 olsun, bu düzgün yanaşma deyil. Mən belə fikirləşəm. Ola bilər ki, kimsə deyir ki, yox 18-dən çox olmalıdır. Amma
o həyat bunu göstərir ki, bu mümkün olan şey deyil. Çünki 4 ildən bir dəyişir. Məsələn, biz bugünkü statistikaya da baxsaq, üzr istəyirəm, sözünüzü kəsdim. Buyurun. Statistikaya baxsaq, biz Amerika Birləşmiş Ştatları öncəlikdə idi. Hal-hazırda isə öncə də bir qədər də düzəliş etmək istəyirəm. Yaponiya 8 qızıl medalla, ümumilikdə 13 medalı var, amma 8 qızıl medalla birincidir. Bəli. Və Çin, Yaponiya və Amerika artıq nəyə gəldi? 8 qızıl medalla, amma Yaponiya birincidir. Dünən məsələn Çin idi birinci. Hər gündə indi Yaponiya 8 qızıl medalı var, görürsünüz. Ondan da çox medallar olan var, amma Yaponiya birinci yerdə, çünki qızıl önəmlidir. Olimpiya oyunlarında iştirak etməyin başqa bir aləmdir, əlbəttə ki, burada. Bəli, ki, bilirsiniz, yox, bu birincisi odur ki, Olimpiya oyunları, Azərbaycanda birinci Avropa oyunları, Formula 1, o futbol yarışları. Azərbaycana gələn insanlar, hələ onda birinci də pandemi yoxdur, indi pandemi oldu da, amma yenə də gəldilər də. O ölkənin tarixini öyrənirlər, mədəniyyətini öyrənirlər, mətbəxini öyrənirlər, şəhərə baxırlar. Bəli. Və bir məsələ var, mən sizə deyim ki, olimpiyadanı keçirtmək üçün, məsələn, hərdən bir belə fikirləşər ki, olimpiyada gəldi 205 ölkə keçirtdik, getdi. Yox, bu çox çətin prosesdir və ona görə 4 ildən bir olur ki, o 4 il hazırlıq prosesi gedir. Bu qədər qonağı burada həmi nəqliyyat məsələləri, həmi şəhərci, həmi zallar, həmi o logistika, necə ki, məşq prosesi olimpiyadadan qabaq 10 gün gəlir idmançılar, məşq keçirlər. Onlar getməlidir, gəlməlidir, hərəm bir qrafiki var, yemək və s. Bu, böyük bir, bilirsiniz, böyük bir... Qrafikdan bəlkə kənardan asan görünə bilir, amma bu qədər də bəlir. Yox, bax, hamısı təşkilat, təşkilat, ona görə 4 il təşkilat komitəsi işləyir, bunu hazırlayır, 10 gün, 15 gün, 13 gün olimpiyada keçir. Amma hazırlıq, Yaponiyada görürsünüz, hər bir şey yüksək səviyyədə hazırlanıb. Ona görə hər bir ölkədə elədir. Ona görə, bax, bundan çox şeylər asılıdır da. Və burada nə qalır? Bir dənə idmançılara yaxşı çıxış eləmək, medal qazanmaqdır. Onu da biz əlbəttə ki, hər zaman idmançılarımıza uğur diləyirik. Ona görə inşallah bizimkilər də qazanar, problem yoxdur, yaxşı olardır. Növbəti günlər əlbəttə ki, Yaponiya 8 qızıl medal dediniz, cənab səfir buradadır. Yaponiyanın prelegativ idman növləri beyzboldur, futbol indi inkişaf eləyir, judo, karate və ən üstə sumo idman növüdür, hansı ki, milli idman kimi, idman növü kimi baxırlar. Və orada təsəvvür eləyən ki, bizim, artıq mən dünən baxırdım judoda, bir qız, iki oğlan, elə qızıl medal, 57 kilo, 66 qızıl medalları qazır. Çünki onlar bu... İdmanda əlbəttə ki... Demək olmaz ki, indi prelegativ kimi ki, elə olur ki, elə güclü idmançıdır ki, hazırlığı idmançıdır, oğladır, o da bilər. Ona görə bu hazırlıqdan asılıdır. Düz qeydirsiniz. Təşəkkür edirəm bir daha və əlbəttə ki, söhbətimizin bu məqamında biz yenidən Tokiyo ilə canlı bağlantı qurmaq istərdik. Bizi canlı bağlantıda Vahid Nəzərov gözləyir. Vahid müəllim, axşamınız xeyir, bilirik ki, orada artıq axşam və xoş gördük sizi. Axşamınız xeyir olsun, xoş gördüm. Mən xoş gördüm sizi. Tamaşaçıların da nəzərinə çatdırım ki, Vahid müəllim əməkdar və məşqçi eyni zamanda beynəlxalq dərəcəli hakimdir və artıq ötən illərə biz səyahət etsək, Vahid müəllim hər zaman məşqçi kimi iştirak edirdi, amma artıq yarışlara hal-hazırda hakim qismində qoşulub və ölkəmizi beynəlxalq dərəcəli hakimimiz orada təmsil edir. Vahid müəllim, bir daha salamlayırıq sizi və ümumiyyətlə məşqçi olaraq, həm də hakim olaraq bilmək istərdik ki, ötən olimpiya oyunları ilə bu dəfəki olimpiya oyunlarında hansısa yeniliklər varmı müqayisə etsək qaydalarda? Biliriz, keçən 2-4 il bundan qabaq keçirilən olimpiya oyunlarında əlbət ki, var, fərq var. Fərq də ondan əlaqədardır ki, bu koronaya görə deməli, bizim dövlətdə biraz karantin oldu, idmançıların məşqləri, məşq prosesləri pozuldu. Bu ilə əlaqədar həm də ki, həmən bu karantin vaxtı bu idmançıların göstərdiyi nəticələrə də təsir elədi. Buna baxmayaraq, bizim idmançılar hal-hazırda əhval-ruhiyyələr yaxşıdır. Mən inanıram ki, biz medallar uğrunda mübarizə aparacağız. İnşallah yaxşı olmalıdır. Belə çıxır ki, hələ ki, qaydalarda ümumi bir yenilik yoxdur və ümumiyyətlə bir hakim olaraq olimpiya oyunlarında ədaləti qorumaq necə, çətin deyilmi? Necə qoruya bilirsiniz bu ədaləti? Ədaləti ki, bilirsiniz, biz də idmançılar kimi karantin rejimindəyik, hər gün, bilirsiniz, test veririk, çox, necə deyənlər, elə təşkil edirlər ki,
bu hastalığı burada öyle bir kültür olmak olmaz. Ki bu yarışta da öz kardeşimle geldi. Ve onu sizinle zaten çatırmak istedim ki, ya tutar olsun ki bizim ağırlıklı imanlarından bir numaranda yok değil. Yani. Bu da onunla alakadar oldu ki, bu ve qeyd elədim ki, karantin rejiminde idmanlarımız məşğul ola bilmədilər. Ağır atlet də idmanları bilirsiniz ki, bağlı məkanda məşğul olmalıdır. Bu karantin rejimində də bütün zallar bağlandı və biz hazırlığımız olduq. Bununla alaqadar biz olimp oyunlarına hazırlaşa bilmədik. Bəli, çətin bir dönəmdən keçdi idmançılar. Bəli, bəli, çox çətin oldu. Bu hakim dedi ki, biz buna baxmayaraq, şeydi, mən beynəlxalq hakim kimi keçən il mən bu olimp oyunlarına lisensiya almışdım. Bu mənim 6-cı olimp oyunlarımdır. Mən 3 dəfə milli yığma komandanın baş məşqçi kimi respublikamızı təmsil etmişəm. 1996-cı il Atlanta olimp oyunları, 2000-ci Sidney olimp oyunları, bir de 2008-ci il Pekin olimp oyunları. 2010-cu ildə Singapur birinci yetkinlər olimp oyunlarında mən hakim kitlində orada respublikamızın şərəfini qoruyurdum. 2012-ci ildə London, indiki Tokyo olimp oyunlarında. Bəli. Bax belə. Və Vahid müəllim, bir qədər də sizin oradakı missiyanızdan bir qədər danışaq və ağır atletikada bilirik ki, siz hakim qismində işləyirsiniz və bu proseslərdən istərdik danışasınız. Bu yarışlar çox gərgin keçir. Çox gərgin keçir. Bilirsiniz ki, keçən olimp oyunlarına baxmayaraq, bu olimp oyunlarında qaydalar biraz çox çətinləşir və ağır atletika idman növündə deməli, hər çirki dərəcəsində əvvəllər bir dövlət əgər bir 8 çirki dərəcəsində Respublikanı təmsil edirdi, indi isə hər dövlət maksimum 4-5 idmançı təmsil olma bilər. Və əvvəlki olimp oyunlarında komanda birinciliklərində lisensiya alınırdı, ancaq bu olimp oyunlarında deməli, 6 beynəlxalq turniri keçmək lazım idi ki, həmin o xalları yığılsın və o xallara əsasən deməli, həmin dövlətin milli federasiyalarına lisensiya verilirdi. Bəli. Bu da çətinlik də oynayalar bilərim. Təşəkkür edirik Vahid müəllim, suallarımızı cavablandırdığınız üçün sizə işinizlə uğur diləyirik. Bir daha gecəniz xeyrə qalsın, bilirik axşam saatları da orada. Və bir daha xatırladım ki, hörmətli tamaşaçılar, canlı bağlantıda bizimlə birgə əməkdar məşqçi, beynəlxalq dərəcəli hakim Vahid Nəzərov idi. Bəli, efirimiz isə davam edir, zəfər günləri davam edir və cənab Səfər, bilirik ki, Olimpiya oyunları hər zaman mötəbərliyi ilə seçilib və Yaponiya Olimpiya komandasından gözləntiləriniz nələrdir? Biz nəzər saldıq 1964-cü ilə və həmən ildə Yaponiya komandası üçüncü olmuşdu. İndi bu göstərici necə olacaq? Sizcə yenə də birinci yerdə ola bilərmi? Hazırda, onu da qeyd edək ki, bugünkü statistikada artıq birinci yerdədir. オリンピックとても人気のある、そういう競技大会なんですけれども、今までは日本は1964年には第3位のランキングでしたが、今回も現在は第1のランキングになってるんですけど、今回のオリンピックのご期待、お考えはどうでしょうか。もちろん日本の選手団が一つでも多くのメダルを取れれば、それはとても嬉しく思います。今、のところ大変いいスタートで、好成績を上げていますが、ただどうでしょうか、日本の国民は必ずしもそのメダルの数とか、金メダルの数あるいは全体のメダルの数で、どの国に勝ったとか負けたとか、そういったことはあまり気にしていないと思います。むしろ 今年のオリンピック、今回のオリンピックについて言えば、こういった厳しい状況の中でも、このオリンピックが開けたことのその喜びとか、あるいはそういう中でも、
いろんな選手にとっても厳しい状況がある中で素晴らしいプレーを見せてもらっていることに感動しているということの方が今大きいのではないかなと思っています。それは私も同じでして、メダルの数とか成績も大事ですけれども、もっと大事なことはこういったオリンピックのホスト国の選手として、また平和を愛する日本国民の代表としてですね、この選手たちが各国の選手に勝負を超えた友情とか、あるいはスポーツを通じたこの団結の力とか、そういったものをアピールするということがとても大切だと思っています。柔道とか空手の武道をやっているアゼルバイジャンの人は皆ご存知でしょうけれども、武道は礼に始まって礼に終わると言われています。つまり勝負事よりも大切なのは相手を敬う気持ちだというのが武道の精神です。ある意味今年の今回のこのオリンピックで一番大切なのはそういった友情、団結、思いやり、そういったことではないかなと思ってますので、選手の人にはそういった点でのアピールを期待しています。Elbette ki ben ne kadar çok Japon yığması ne kadar çok medal alsa çok sevinirim ona. Elbette ki ben çok medal alacağını da ümit ederim. Ve düşünürüm ki bu defa Japon yığması çok yaxşı bir startla, yani çok yaxşı start etmiştir ve yüksek neticeler hele ki gösterir. Ama Japon halkı, yani Japon nümayəndələri olarak bize bu dəqiqə medalların sayının çok olması və yaxud da hansı ülkenin vətəndaşlarına qalib gələcəyimiz, hansı döyüşlərdə məğlub olacağımızın əsas olduğunu düşünmürəm. Düşünürüm ki, əsas olarak her bir Japon idmançısı düşünür ki, bu cür çətin bir dövr olmağına rəğmən bütün idmançılar var güclərinə çalışarak burada iştirak edirlər, öz var güclərini nümayiş etdirirlər. Bu çox vacibdir. Mən də bir Yapon vətəndaşı, yəni Yapon xalqının nümayəndəsi olaraq düşünürəm ki, bu dəfə həm idmançılar, həm də ki sülsevər Yapon xalqı olaraq digər ölkə idmançıları ilə olan qalibiyyət və yaxud da məğlubiyyətlərin asılı olmadan qarşılıqlı şəkildə dostluğun, eyni zamanda idman vasitəsilə dünyanın birliyinin, gücünün nümayiş olunması vacibdir. Və bu biz həm də ev sahibi ölkəsi kimi bunun bir vacib bir məsələ olduğunu düşünürük. Eyni zamanda Yapon döyüş sənətləri olan judo, karate, bu cür budo adlanan döyüş sənətlərində də əsas olaraq həmişə rei, yəni baş əyməklə başlayıb və baş əyməklə bitirlər. Bu isə onu göstərir ki, yəni təkcə olaraq qalibiyyət və məğlubiyyətdən asılı olmayaraq qarşındakı rəqibə qarşı onun xeyirxahlığını, rəqibə qarşı olan hörmət hissinin bildirilməsi və bununla da yəni bu olimpiadada da qarşılıqlı şəkildə dostluq, xeyirxah bir-birinə qarşı hürmət hissinin olmasının, birlik hissinin olmasının çox vacib olduğunu düşünürəm. Bəli, cənab səfir, origato qazayumas. Təşəkkür edirəm. Və əlbəttə ki, davam edəcək və hal-hazırda istərdim bir qədər bugünün yekununa nəzər salaq idmançılarımız haqqında. Rauf mənim bir qədər idmançılar haqqında da tamaşaçılarımıza məlumat vermək istərdik və səhər saatlarından idmançılarımız əlbəttə ki, mübarizəyə başladılar. Bugün bizim triatlonçumuz Rostislav Petsov velosiped sürmə, üzgüçülük və qaçış hərəkətlərinin cəmində 1 saat 50 dəqiqə 46 saniyə nəticə ilə 41-ci yeri tutdu. Əlbəttə ki, bu nəticə ilə mübarizədən, belə deyək, mübarizədən yekunlaşdırdı və yarışla vidalaşdı. Digər idmançımız qılınc oynatmadaydı. Anna başda mötəbər yarışda ilk günü uğurlu keçdi, amma 16-da bir final mərhələsində Amerika təmsilçisi ilə üzə gəldi və məğlub etdi, 8-də bir finala yüksəldi. Bəli, qılınc oynatma da olan bizim Anna başda idmançımız 8-də bir finala yüksəldi. Təəssüf ki, artıq digər mərhələlərdə mübarizəni o da erkən dayandırdı. Növbəti idmançımız isə bizim əlbəttə ki, bu
atıcılıq idman növü üzrə oldu. Stent atıcımız Emin Cəfərov və Tokyo 2020 yay olimpiya oyunlarında çıxış edirdi. Əlbəttə ki, ümidlərimiz var idi. Artıq bu mərhələdən keçsəydi, 6 finalçı arasına qoşulacaqdı. Amma idmançımız 5 raunddan sonra 116 xal toplayaraq 30 idmançı arasında 26-cı sırada qərarlaşdı. Və bununla da stent atıcımız o da deməli oyunlarla vidalaşdı. Təəssüf ki, və biz keçid alırıq. Əlbəttə, bugün 26 iyul tarixində 6 idmançımız qoşulmuşdu mübarizəyə. Bu idmançılardan biz mükafat gözləyirdik. Təəssüf edirik, hələ ki, bir mükafatımız yoxdur. Digər idmançımıza gəlmək istəyirik. Bu bayraqdarımız Fəridə Əzizova idi. Hansı ki, 67 kilogram çəki dərəcəsində mübarizə aparırdı. Və 8-də 1 final mərhələsində Amerika təmsilçisi Paige McPherson'la görüşdü. Əlbəttə ki, rəqib də çox güclü idi Fəridə üçün. Biz əlbəttə ki, hər zaman ümid edirdik ki, qələbə qazanacaq görünür. Bir qədər hansısa səbəbdən biz qeyd edək ki, onun xal hesabı 5-8 hesabı çox cüzi adlandırmaq olar əlbəttə ki bunu. O da rəqibindən bu hesabla məğlub oldu. Mübarizəni dayandırdı və taekwondo üzrə idi Fərdə Əzizova. Digər taekwondoçumuz Hərçəqani, Milad Beygi Hərçəqani 8-də 1 final mərhələsinə qədər irəlilədi. Daha sonra 4-də 1 finala yüksəldi əlbəttə ki, amma ilk raund oyunları ilə vidalaşmalı oldu. Ümidlərimizdən biri də bizim bu ilki bayraqdarımız Rüstəm Orucov idi ki, o da yaxşı gəlirdi. Təəssüf ki, təsəlli verici. Düzdür, 16-da 1 finaldan keçdi. Rusiya rəqibi üzərində qələbə qazandı. 8-də 1 finala yüksəldi. Burada Tacikistanlı rəqibi ilə Somon Makhmadbekovla görüşmüşdü. Vazari Xali ilə rəqibindən üstün oldu. Daha sonra təsəlli verici görüşə çıxdı. Və bürünç mükafat uğrunda günün sonunda, bəli, biz ondan medal gözləyirdik. Və günün sonunda yenə də bürünç medal uğrunda qarşılaşmada bu vəsiqəni də, bu medalı da əldən verdik və yenə də hər zaman olduğu kimi biz ümidlərimizi digər idmançılarımızla əlbəttə ki davam etdiririk və yəqin ki o idmançılarımız da etimadlarımızı doğrulacaqlar və günün sonu olaraq bu günə olan bütün idmançılarımız haqqında əlbəttə ki ətraflı məlumat verdik tamaşaçılarımıza və Rauf müəllim, söhbətimizin bu məqamında elə biz davam etdirmək istəyirəm. Ölkəmizdə biz bilirik ki əlbəyaxa idman növləri populyardır digər idmanlar nisbətdə əlbəttə ki burada karate var, güləş var, judo var, tək mübarizlik növləridir bir qədər də baxsaq tək mübarizlikdir və hətta biz məsələn beynəlxalq dərəcəli bizim idman yarışları olsun Avropa, dünya, olimpiya çempionlarımız olub. Məsələn, müxtəlif adlar çəkmək olar. Namiq Abdullayev, Elnur Məmmədov, Zemfira Mehtəddinova atıcılıq üzrə, elə Nazim bizim ilk olimpiya Hüseynov, onların adlarını çəkmək. Onlar dayaqdılar hal-hazırda bizim üçün və zəngin ənənələrimiz var. Amma digər idman növlərinə baxdıqda isə bir qədər bura biz məsələn, həm də yeni deyərdim bizim üçün, bəlkə də idmançılarımız üçün yenidir inkişafı baxımından. Velosiped idmanıdır. Üzgüçülüyü olsun, qılınca oynatma olsun. Vaxtı ilə digər idman yarışlarda, dünya və Avropa oyunlarında seçilmişik. Amma bir qədər olimpiya oyunlarında niyəsə bir qədər zəif təsir bağışlayırıq. Bunun səbəbini araşdıranda, məsələn, infrastruktur var. Siz də qeyd etdiyiniz kimi, bu günlərin Azərbaycanda yaradılan şərait yüksək səviyyədədir. Bizim qabağımızı, belə deyək, bu idmançıların bu cür İstərdik, əlbəttə ki, yaxşı nəticələr göstərsinlər, amma hansı səbəb ola bilər ki, bir qədər zəif çıxış edirlər? Ənənə baxımından mı, yoxsa necə? Bilirsiniz də, çox yaxşı sualdır, maraqlı sualdır. Mən bəyək, hörmətli səfirə dedim ki, Yaponiyada hansı prioriqativ idman növləri var. İndi onlar qızıllar judoda alırlar, karatədə alırlar. Bizdə çox gözəl vurguladınız, mən də bayaq dedim, maddi texniki baza. Qabaq bu yox idi. Bir gözəl üzgüçülük hovuzu tikilib, gözəl velotrek tikilib, gözəl bizdə qılınc oynatmaq üçün maddi baza, texniki baza yaradım. Mən danışmıram, tam judoda, onlar hamısı yüksək səviyyədədir. Məsələ nədən ibarətdir? Hazırlıq prosesi elə getməlidir ki, sən bilirsən ki, son nöqtədə kimlə vuruşacaqsa. Olimpiyada nə ilə fərqlidir? Avropa çempionatından, dünya çempionatından və yaxud ki, Grand Prix dünya kubakından.
Olimpiyadaya gələn yığma komandalar hamısı qaymaqlar gəlir. Güclü idmançılar gəlir. Orada həmi Avropa çempionu var, həmi dünya çempionu var, həmi Olimpiya çempionu var. Ola bilər ki, qızıl olmasın, birinci olsun. Amma çox təcrübəli insanlar gəlir. Və bu idman növləri bizi üçün çox belə təcrübəli, təzə idman növləridir. Amma bazısı yavaş-yavaş onlar öz sözünü deyəcək. Amma bu məsələdə hazırlıq prosesi çox önəmli olmalıdır, proqramla getməlidir. Atıcılığın özü olsun. Məsələn, siz vurguladınız, mən gəlirəm buna. Açılıqla biraz problemli məsələ nədədir? 2000-ci ildə Sidneydə, Avstraliyada Zemfira xanım qızıl medal qazı, Olimpiya çempionu oldu. Fəxrimizdir, düzdür, büyündə. Amma baxın, bu illər keçib, həmi də İradə Aşımova. O da fəxrimizdir. Onlar bu məsələləri irəlidə gedir. Qaymaqlarıdır, belə deyək. Amma neçə illər keçib, bugün 1-2 idmançı ilə biz təmsil olunuruq. Məsələn, Emin Hüseynov çıxış elədi 26-cı yerdə, bir nəfər idi. Amma bu illərdə hazırlıq prosesi olmalıdır ki, bir neçə idmançı hazırlaşıydı. Bəli, İradə xanım da bizim zəfər günlərinin qonağı olanda da qeyd etmişdi ki, yəni bu atıcılıq üzrə olan idmanda hal-hazırda ancaq Bakıdan gələnlərdir. Düzdür, bölgələrdən olan idmançılar azdır, yoxdur demək dərəcəsində. Bu da rəqabət qismində bir qədər idmançıları qabağa para bilmirlər. Mən sizə bir misal gətirəyim. Bir 12-13 il bundan qabaq yadımıza düşər də, götürək gimnastik idman növün. Deməli, Azərbaycanda, Bakıda bir dənə zal var idi. Heydər Əli Mərkəzi, yadı Tbilisi. Bir dənə zal vardı, orada da vaxtla çox çətin problemli məsələ idi. Maddi texnika bazı yarandı. Bugün gimnastika, baxın, Bakıda, Sumqayıtda, Gəncədə, Qusarda, Göyçayda, Mingəçevirdə. Deməli, nədən asılıdır? O maraq doğrulmalıdır da, maraq olmalıdır. Və o idman növü çox qısa müddətdə 13-14 ilə 3 olimpiyadada iştirak edilir. Bugün də Yaponiyada gimnastları iştirak edəcək. Həmi bir bədii gimnastik olsun, həmi idman gimnastikası. Yəni, hamısı hazırlıq prosesdən asılıdır, yanaşmadan asılıdır. Onun necə siz təqdim elədiniz? Bugün hər yerdə bazamız var. Məsələn, olimpiya kompleksləri tikilib də. Hər bir rayonda icra hakimiyyəti var, nazirliklərin filialları var. Onlar kömək eləməlidir, orada o inkişaf olsun. Bu tikilən məsələ bir böyük idman üçün deyil ki, sabah olimpiyada gəlir. Eyni zamanda kütləvi idmanın inkişafıdır. Kütləvi idmanın inkişafı millətin sağlamlığıdır. Gəlin, bunu da eləyək, bunu da eləyək. Onda istedadlı uşaqlar da irəli gedəcək. Ortaya çıxacaq. Bəli, budur məsələ, ona görə. Əlbəttə. Və bu məqamda yenidən biz anonslara keçmək istəyirik. Artıq sabahla bağlı biz olimpiya gündəliyini təqdim etmək istəyirik ki, hansı bizim idmançılarımız artıq mübarizəyə qoşulacaq. Qeyd edək ki, səhər saatlarında judo üzrə bizim idmançımız Murad Fətiyev səhər saatlarında haradasa 6 radələrində o mübarizəyə qoşulacaq. Əlbəttə ki, idmançımıza uğur diləyirik və olimpiya oyunlarında badmintonda debütümüz olacaq və idmançımız Edir Reski Divichayo saat Bakı vaxt ilə 15-də o da mübarizəyə qoşulacaq. İnşallah bu idmançılarımızın da yaxşı nəticələrini gözləyirik. Və söhbətimizin artıq sonuna yaxınlaşırıq, hörmətli tamaşaçılar. Cənab Səfər, belə bir sual ünvanlamaq istəyirəm. Olimpiya oyunlarını yəqin ki, izləyirsiniz və daha çox hansı idman növünü bəyənirsiniz və azarkeşlik edirsiniz? Təşəkkür edirəm, olimpik konkayla qanun sələtirə doğmayıması və çıvan skinə, çıvan oyunçları kiogi və nəndə şoka? Çıvan sonu oyunçları sənşi və dərə də şoka? 自分自身が学生時代に選手だったバドミントンに関心があります。で、このバドミントンはまあ日本がとても活躍できる競技でして、特に男子の世界ランキング1位の桃田選手、これはまあ金メダルが一番期待されていますので、 私も応援をしたいと思ってます。で、また今回初めてオリンピック競技になる空手、これも日本の伝統的なスポーツですし、またアゼルバイジャンでも大変人気のあるスポーツですので、こちらにも関心がありますし、アゼルバイジャンの人が皆さん応援をしているラファエル・アガエフ選手、 ぜひメダルを取ってもらえたらなと期待しています。
Özüm gənc yaşların tələbəliyi illərimdə badmintonla məşğul olduğum üçün badminton idman növünə çox böyük maraqla izləyirəm və azarkeşlik edirəm. Və mənim azarkeşlik etdiyim idmançı, Yapon idmançısı dünyadakı kişi idmançılar arasında rank üzrə birinci yerlərdə olan Kento Momota adır və onun Yaponiyada ondan çox medal gözləyir və eyni zamanda mən də onun üçün azarkeşlik edirəm. Azərbaycan yığmasına gəldik, eyni zamanda digər idman növünə gəldikdə isə bu karate idman növü də həm Yaponiyada, həm bu dəfə Olimpiyada ilk dəfə olaraq təmsil olunur karate idman növü. Eyni zamanda Yaponiyanın ənənəvi idman növü olduğuna görə o həmin idman növü üçün də gözəl nəticələr gözləyirəm və bu idman növü üzrə Azərbaycanda da hər kəsin də azarkeşlik etdi. Eyni zamanda mənim də yəni böyük gözləntilərimin olduğu Rafael Ağayevin də adını vurğulamaq istəyərdim və onun da medal qazanacağını ümid edirəm. Çəkməmək mümkün deyil əlbəttə. Bəli. Təşəkkür edirik. Və Rauf müəllim, eləcə də siz də neçə illərdir artıq həm də təcrübəniz var olimpiya sahəsində və istərdim olimpiyaçılarımızdan kimlərin belə deyək azarkeşisiz, hansı idman növünə daha yaxşı bələdçisiz, həm də azarkeşlik edirsiniz. Sizin də fikirlərinizi alaraq. Alaq. Mən sondur da, verilişimizin sonu da ona görə demək istəyirəm ki, hörmətli səfirə də təşəkkürümü bildirmək istəyirəm ki, biz yerdə, bir yerdə biz çıxış elədik. Eyni zamanda Azərbaycan-Yaponiya əlaqələri çox genişdir. Bilirsiniz ki, Yaponiya ölkələrdəndir ki, bizim müstəqilimizi birinci tanıyıb, 2000-ci ildən səfirləri burada fəaliyyət göstərir. Eyni zamanda müxtəlif iqtisadi sazişlərə görə bugün Yaponiya, Azərbaycan enerji, təhsil, səhiyyə, kənd təsərrüfatı, müxtəlif qrant məktəblər tikirlər bizim regionlarda. Ona görə əlaqələrimiz o ölkə ilə çox böyükdür. Ona görə mən bugün Yapon millətinə, Yapon insanlara, idmançılara uğurlar arzulayıram. Olsun ki, elə birinci yer tutsunlar, yaxşı olar, çox olsun. Ona görə eyni zamanda deyirsiniz bizim komandaya, mən ayırmıram. Təbii ki, bəyək biz danışdıq ki, preligativ idman növləri var. Hansı ki, biz o idman növlərindən medal gözləyirik. Eyni zamanda elə ola bilər ki, elə idman növü ola bilər ki, idmançımız çıxsa orada da medal qazanır. Ona görə mənim üçün bugün ən əsas məsələdir ki, Azərbaycan yığma komandası medallar qazansın, Azərbaycana medallarla dönsünlər. Mən bəxsəm ki, məsələ onda da neçə, o say məsələsi mən. Əsas medal qazansın ki, ölkə idmançıları, o medallar nə verəcək? Yeni gənc nəslinə stimul verir. Onlar gələndə bura, onları qarşılayırlar, onları bilirsiniz, cənab prezident. Bəli, o stimul, gənclər baxır, deyir, mən də sabah çıxış eləşəm, mən də sabah olimpiya çempionu olsam, mənə də belə münasibət olacaq. Görürsünüz, nə qədər bizim olimpiya çempionumuz bugün işləyirlər müxtəlif yerlərdə, hörmət, izzət. Çünki onlar bunu öz əzab, əziyyəti ilə qazanıblar. İdman bilirsiniz necədir, o məşqlər 4 il məşq eləyirsən, 15 dəqiqə çıxış eləyirsən, medalı qazansın. Hətta bəzən gənc yaşlarında, yeniyetmə yaşlarında gələn idmançılar müraciət eləndə soruşur ki, bu olimpiya idman növüdür. Hətta o qədər də müqayisə edirlər ki, qoy olimpiya növü olsun ki, mən də gedim 4 illiyin zirvə yarışında iştirak edim. Ona görə arzulayıram ki, bizim idmançılar da necə digər idmançılar uğurlar qazansınlar, sabah çıxış eləyəcəklər, birisinin çıxış eləyəcək. Təbii ki, nümayəndə heyətimizə buradan salam göndərirəm hamısına. Onlar da bugün narahatdır, narahat olmasınlar, ümidlərlə yaşasınlar. İnşallah yaxşı olar. Gözləyək biraz, Allah qoysa inşallah yaxşı olar. Bir daha təşəkkür edirəm və biz yenidən xatırlatmanı yenidən istərdim nəzərinizə çatdırım. Sabahla bağlı 27 iyul tarixində hansı idmançılarımız mübarizəyə qoşulacaq? Cüdo idmanı növündə bizi Murad Fətiyev təmsil edəcək. Səhər saatlarında Bakı vaxtı ilə saat 6-da çıxışı gözlənilir. Cüdo uçumuza əlbəttə ki, uğur diləyirik. Və digər idmançımız, iki idmançımız olacaq və ikincisi də bizim deməli badmintonda təmsil edəcək. İlk dəfə debütümüz olacaq və bu idman növündə də bizi Edi Reski Divichayo təmsil edəcək. Əlbəttə ki, Bakı vaxtı ilə saat 15 radələrində hər kəs İdman TV-də canlı şəkildə həmən çıxışı izləyə bilər və idmançımıza uğur diləyirik. Və istərdim Yaponiya və Azərbaycan olimpiya komandası haqqında bizim cənab səfir qeyd etdi. Özünün azarkeşi olduğu idman növünü eləcə də bizim Rafael Ağayev haqqında öz məlumatlarını verdi. Və son olaraq ümumiləşdirsək, hansı təəssüratları var və olimpiya oyunları haqqında öz son fikirlərini bildirsin bugünlük.
私が、アゼルバイジャンの選手団なり、日本の選手団への期待についてもちょっとご感想を聞かせていただけるんですけれども、今まとめて、この今回のオリンピック、今回の試合について、のご感想をお聞かせてください。一つ、どうしたら強くなるかっていう話が先ほどありましたけれども、まあ、いろんなインフラとか、 指導方法とか、まあ、そういったお話もあるかと思いますけど、私は今回とても驚いたのは、今8個の金メダルを取っているその一つが、13歳の女の子がですね、スケートボードで金メダルを取りました。まあ、これは私自身また日本人の多くがとても驚きたことです。13歳の子が スケートボードでメダルを取る、これはインフラとか設備とか指導とかという以前に、やはりスポーツが好きということを改めて我々認識しました。ですから、これからのアゼルバイジャンの若い人たちもまずスポーツ好きになって、どんどんとスポーツに打ち込んでもらえたら、 必ずいい成績がついてくるのではないかなと思います。それから、私のこのオリンピック、今回のオリンピックについて、一番ありがたいなと思っておりますのは、この機会に日本とアゼルバイジャンの結びつき、友情がまたさらに強くなっているような気がします。この機会をですね、 さらに両国の国民が友好関係が発展するいい機会になればと強く願っています。ありがとうございました。タシャキュレイラ。 Sizin bir kadar önceki danışıkların zamanı olan bir meseleye de tokunmak isterdim ki böyle bir sual vardı ki nece edey ki ümumiyyətlə Azərbaycan yığma komandası nece eləmiyorlar ki yığma komanda güclü olsun? Elbette ki burada infrastrukturun güçlendirilmesi, metodologiyanın güçlendirilmesi kimi məqamların da vacib olduğunu düşünürəm. Ama bir məqama bu dəfə həm mən həm də digər Yapon xalqı nümayəndələri çox təəccübləndilər ki 8 qızıl medalların içərisində bir qızıl medalı 13 yaşlı skateboard idmançısı olan bir kız, yani bir hanım kazanmıştır. Elbette ki, yani buna bu çok təcrübli, bütün Yaponlar için bu ilk defa olan bir şeydir, çok təcrübli bir haladır. Burada infrastrukturun yaxşı olması, metodologiyanın yaxşı olmasının da vacib rol olduğunu düşünürüm, ama en vacibi ondan ibarətdir ki, bu idmana olan ürəkdən sevgi, idmana olan maraq burada əsas, yani hislərin vacib olduğunu düşünürüm. Ve Azərbaycanın gənclərinin de düşünürüm ki, bundan sonra idmana olan sevgilərinin artması ve var gücüyle, tam ürəkdən idmanla olan əlaqələrini artırılması nəticəsində daha güzel nəticələrə əmin ola bilərlər. Və bu dəfəki Olimpiya oyunları ilə bağlı mənim ən təşəkkür etmək istədiyim məqamlardan biri ondan ibarətdir ki, düşünürəm bu dəfə Azərbaycan və Yaponiya arasında dostluq əlaqələrinin inkişafına da böyük bir tövbə göstərmişdir. Eyni zamanda Yaponiya-Azərbaycan xalqları arasındakı dostluq əlaqələrinin inkişafına da müsbət nəticələr göstərmiş və göstərəcəkdir. Təşəkkür etmək istəyirəm. Cənab səfir, arigato gozaimasu. Təşəkkür edirik. Təşəkkür edirəm. Və son olaraq, Rauf müəllim, sizin də fikirlərinizi alaq. Fikrim belədir ki, biz deyim sizə ki, biz qalib ölkə, qalib ali başkomandant, qalib ordu və bugün idmançılarımız da qalib olmalıdır. Bax, bunu arzulayıram. Hətta rəmzi rəqəmimiz də var. Bəli, bəli, bəli. Bax, buna millətimiz bir, ali başkomandant yanamız birləşək və idmançılarımız da bugün deməlidir ki, bütün dünya ki, biz qalib millətin qalib idmançılarıyıq. Bəli, və bu şüarla artıq verilişimizi yekunlaşdırırıq və bir daha, hörmətli tamaşaçılar, qeyd edim ki, qonaqlarımız Yaponiyanın Azərbaycandakı səfiri Vada Cunici və millət vəkili Rauf Əliyev idi. Və bugünlük də Zəfər Günləri verilişinin sonuna çatdıq və yenidən, əlbəttə ki, İdman TV vasitəsilə siz sabahdan etibarən yenə də canlı efirdə idmançılarımızın çıxışlarını izləyəcəksiniz, eləcə də digər ölkələrin idmançılarının çıxışlarını izləyəcək, eləcə də Zəfər Günləri verilişini saat 7-də izləməyi unutmayın. Gələn görüşlərə dək. Sağ olun.